Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasında Günəşin Axtarışında Beynəlxalq İşçi Qrupunun tədbiri keçirilib. Tədbirdə Qafqaz Tarixi Mərkəzinin direktoru Dosent Rizvan Hüseynov İşçi Qrupunun 2018-2019-cu illər üzrə fəaliyyətinə dair təqdimatla çıxış edib. Bildirib ki, Günəşin Axtarışında qrupu 2018-ci ilin aprel ayında Qafqaz Tarixi Mərkəzinin təşəbbüsü ilə mənəvi dəyərlərin, mədəniyyətlərin xüsusiyyətləri və dinlərarası diyaloqun müqayisəli araşdırılması üzrə UNESCO kafedrasının dəstəyi ilə kitabxananın bazasında yaradılıb. İşçi qrupuna Azərbaycan, Rusiya, Ukrayna, Gürcüstan, Qazaxıstan, Türkiyə, Özbəkistan, Litva və digər ölkələrdən alimlər, ictimai xadimlər, fəallar, tarixçilər daxildir. Günəşin axtarışında qrupu günəş işarələrini, epigrafikanı və Qafqazın orta əsr memarlığını öyrənməyin müxtəlif metodlarından istifadə edir. Mərkəzi Elmi Kitabxananın koordinasiyası ilə bölgənin etnografik və mədəni irsinin öyrənilməsi, təsdiqlənməsi və qorunması üçün layihələr həyata keçirilir. Diqqət mərkəzində abidələr, qəbristanlıqlar, qoçdaşları, qorunmağa və bərpaya ehtiyacı olan ibadət yerləridir. Tədqiqatlar Azərbaycan, Gürcüstan və Dağıstanı əhatə edib. Tədbirdə həmçinin Günəşin Axtarışında işçi qrupunun üzvlərinin rəyinə əsasən 2020-2021-ci illərdə bərpa olunmalı və qorunmalı tarix və memarlıq abidələrinin siyasəti təqdim olunub. Nigar Abbasova, Ziya Xudiyev, Fərid Həşimov, Elm TV.